Hörmətli izləyicilər, hər gün yeni xəbərlər almaq üçün videoya keçməzdən əvvəl kanalımıza abunə olaraq videonu bəyənib like etməyinizi sizlərdən xahiş edirik. Oxuduğu mahnı ilə yaddaşlara yazılan şəhid Xudayar Yusif Sadə haqqında xoşa gəlməz. Zarafatyana status yazan şəxsin döyülməsi görüntüləri sosial şəbəkələrdə rezonans doğurub. İstifadəçilərin dediklərinə görə, zarafatı yazan şəxs ilə döyülən Fuad Rəsulzadə fərqli adamlardı. Paylaşımdan bir neçə gün sonra gələn təzyiqlərə görə, Fuad Rəsulzadə hadisənin necə baş verdiyini açıqlayan paylaşım idi, lakin bir qədər sonra silib. Baku TV-yə danışan Fuad Rəsulzadə bildirib ki, zarafatı ilk edən o olsa da paylaşımı dostu edib. Mən demişdim ki, paylaşma, amma o paylaşdı. Günlərlə onu təhdid etdilər. Axırda yazdım ki, zarafatı edən mən olmuşam. Aradası 10-13 nəfər gəlib məni döydü. Hazırda başıma tikiş qoyulub. Daxili orqanlarım əzilməyib. Polis deyir, araşdırma aparırıq. Mən sona qədər bu işi araşdıracağım.